Bir gün, bir qərar, bir xalqın taleyi. 15 iyun, Qurtuluşun adı. Ben Azərbaycan Respublikasının bu ağır devrinde bu yükü özlerime götürmüşüm. Birliyin gücü, dövlətçiliyin zəfəri, sabitliyin başlanğıcı, inkişafın təməli. Bizim böyük məsuliyyətimiz var. Biz müstəqil Azərbaycan devləti yaradırıq. Və bunu belə yaratmalıyıq ki, bu daimi yaşasın. Bunu heç bir qüvvə, heç vaxt, heç bir yana əyə bilməz. Güclü Azərbaycanın başlanğıcı. Bu güc zəfəri mümkün etdi. Üç rəngli bayrağımız azad torpaqlarımızda qürurla dalğalandı. Dünənin qurtuluşu, bugünün sabitliyi, sabahın inamı. 15 iyun Milli Qurtuluş Günü.